Əziz tamaşaçılar, fərqli bir ritim, fərqli bir ahəng və fərqli bir ifa. Gözəl sənətkarımız, Respublikanın xalq artisti Natiq Şirinovun gözəl ifası ilə başladıq proqramımıza. Gördüyünüz kimi çox maraqlı bir tərzdə başladıq. Əminəm ki, bizimlə keçirəcəyiniz bir saat da çox maraqlı keçəcək. Qonaqlarımız çünki çox maraqlıdırlar. Respublikanın əməkdar artisti Münəvvər Əliyeva, tərəqqi medallı və gözəl sənətkarımız Natiq Şirinov. Bugün bizimle olacak bir saat ərzində, bizi birləşdirən mədəniyyət verilişini izləyirsiniz. Çok kısa bir zaman ərzində, böyük tamaşaçı auditoriyası özünə toplamağı bacaran, bizi birləşdirən mədəniyyət verilişinə baxırsınız. Odur ki, kanalı dəyişməyin. Hoş gördük dostlar, necəsiz? Hoş gördük, görürüm. Allah razı olsun. Natiq müəllim, nə gözəl ifaydı. Gözəl günümüz olsun, Allah razı olsun. Aldız, apardız bizi özünüzünə. Allah razı olsun. Sizin qəlbiniz gözəldir. Mən də xalqımızı salamlayıram, bütün bizi izləyənləri. Və sizlərə təşəkkür edirəm, mənim dostum Ramin müəllimə, Mədəniyyət kanalının rəhbəri, bizim əzizimiz ki, bizi yad eləmişsiniz, dəvət eləmişsiniz, gəlmişik biz də sizdən bir yerdə bu ritimləri yaşayaq. Biz Mədəniyyət kanalı olaraq hər zaman çalışırıq ki, tamaşaçılarımızın istəyini yerinə yetirək. İnanın ki, çox sağlı tamaşaçılar bu müraciətdə bulunurlar və istədikləri ifaçını, istədikləri qonağı görürlər, bizə yazırlar, bildirirlər. Biz də onların zövqünə uyğun olmağa çalışdıq. Bir daha xoş gəlmişsiniz Natiq müəllim, Münəvvər müəllim. Siz necəsiniz, Münəvvər xanım? Siz necəsiniz? Çox təşəkkür edirəm. Yaxşıyam. Bugün iki qat yaxşı oldum. Çünki ona görə ki, Natiq müəllimlə bərabər olmaq və o atmosferə gedib düşmək, onun hiss etdiyini, onun yaşadığını, o getdiyi yerə biz də sənətçi olduğumuz üçün daha tez gedib düşə bildiyimiz üçün mən eşidəndə ki, Natiq müəllim burada olacaq, böyük məmniyyətlə bağdan bura qaça-qaça gəldik ki, sehirli bir musiqi, sehirli bir aləmdə yaşamaq istəyirik. Çünki bu reallıqlardan adam çıxmaq istəyir. Uzaqlaşmaq istəyir. Bugün həm... Siz bugün həm böyük bir zövq yaşadacaqsınız bizə. İnşallah siz var olun. Biz də çox şadırız. Əziz dostlar, karantin dövrünü necə keçirirsiniz? Karantin dövrü alıb deyil, hamı kimi. Darıxmışdınız səhnə üçün. Təbii. Mən... Hamı danışdı, mən sıra danışarım. Mən, yəni ki, mən o qədər darıxmışdım yəni ki, səhnə üçündə və bizi bu verilişin də səhnədə olmağı, yəni üç qat artıq, yəni ki, plus mənim üçün daha çox, yəni, energetika verir, enerji ötürür mən. Səhnənin özünün abu havası, o atmosfer. Yəni, qurban olum səhnənin tozuna, torpağına. Olsa da, olsa belənçinə. Amma siz ekrandan da tamaşaçıların istiliyini hissedirsiniz. Həqiqətən, ben bura, bu muğam mərkəzdə, ben de deyamışım, ben burada onlarla konsert verdim burada. Buranın da rəhbərliyi bizim dostumuz Murad müəllimə təşəkkür edirəm. Biz bilansız, biraz girəndə içəri biraz kövrəldim. Çünki konsertlər vermişəm də çox. Bəli. Nəsə vaxtı konsertlər vermiş. Mən bu səhnədə həmişə nə qədər tamaşaçı görmüşəm. İnşallah yaxşı olar. İnanıram ki, bu bir sınaqdır. Necə deyərlər, xalqımızın canı sağ olsun. Dünyamız, inşallah dünyamızda əmin-amanlıq olsun. Biz də gələk. Musiqi nə istəyir? Musiqi ən yaralı yeri, alqış, xalq. Çünki musiqi tamaşaçı və tamaşaçı sevgisi. Və əmin olun ki, ekran qarşısında eləşən tamaşaçılar həmin öz sevgilərini öz ailələrində, evlərində birlikdə, ailəlikcə birlikdə sizin üçün, sizin ünvanınıza səsləndirdikləri alqışlarla ifadə edirlər. Natiq müəllim, məlum səbəblərdən bugün tam heyətlə iştirak edə bilmirsiniz verilişimizdə, amma kiçik heyətlə də olsa əminik ki, tamaşaçılarımıza bugün çox yüksək və gözəl bir ovqat birlikdə bəxş edə biləcəyik. İnşallah, inşallah. Çünki bilirsiniz də, bu mənim musiqiçilərin bəziləri, bu bizim Azərbaycanın gözəl bölgələri ki var, hərəsi bir şəhərindəndir. Biri Goranboy, biri Gəncə, biri Bərdə, biri Quba, hərəsi bir tərəfdədir. Ona görə gəlməkləri bir az çətin oldu təbii ki, amma bu Anar sağ olsun mənim dostum. 20 ilə yaxındır, yanımdadır Anar Abbasov. Bizim dostumuz Səlim Abbasov, əməkdar artistimizin qardaşıdır. Səlimi də buradan salamlayıram. Və ümid üzr istəyirəm xalqımızdan. Ümid oğlum, övladım sağ olsun. O da yanımdadır. Yəni,
Burada sonra Teymur geldi, sesleri qurur. Hansı ki Sanır qurardı sesleri. Biraz karışıbdı, ama yine bazardığımızı ve çalışırdı. Ve böyle bir heyeti topladınız ve Natik Ritim Grupu yarandı. Ne zaman yarandı ve hansı zəvrətdən yarandı? Natik Ritim Grupu, ümumiyyətlə 1993-cü ildə düşünürdüm ki, Azərbaycan nağarası dünyaya çıxsın. Ve başladık bunu 97-ci ildə, bunun ilk dəfə adı Ümid, Ümidin adıyla olub, oğlumun adıyla Ümid Ritim Grupu. Sonra bildik ki, kısa deyirəm, Türkiyədə belə bir grup var, deyərlər oxşarıdır, biraz çaşqınlıq olmasın. Ve məcburiyyətdən adı dəyişdi, adı da benim tələbələrim özləri məsləhət gördülər. İnandırım, hiç mən demədim, deyirlər ki, o natiq olsun, natiq mənim elə sənin adından. Həm də natiq sözü səlis danışan insana natiq insan deyirlər. Biz də ritimləri insanlara səlis çatdıran bir grup kimi olaq inşallah. Ve beləncinə 2001-ci ildə tam özüm bu may ayında bunu təsdiqlədi öz bilik əhatəmizdəki Natiq Ritim Qrupu həqiqətən yaranmağa başladı. Ama əslən 93-cü ildən biz bunu başlayırdıq ki, bunu nələrsə eləmək. Ve 2001-də yarandı, 2003-2004-cü ildən dünyanı gəzməyə başladı. Böyle çox qəribə bir, maraqlı bir, tez bir zamanda oldu. 2021-ci ildə bizim 20 illiyimizdir, inşallah Allah qismət eləsə. Dünyanın dört bir yanını gəzdi bu qrup. Ve dünyanın en büyük rampirini getirdi Azerbaycan'a 2011-ci ilde. Koreyan Gyeongsang şehrinde. Orada rampirini getirdi. Hansı ki elə bir yarışmaydı ki, çok çetin idi. Bu da bizi çok sevindirdi. Çünkü bizim uğurumuz xalqındır. Biz xalqımıza, vətənimizə və torpağımıza və onun milli sərvətinə çalışırıq. Çünkü benim vurduğum hedef həmişə demişim, yeganə bir dənədir. Bədnam qonşularım buna yiyə durmamaq. Ən böyük mənim bu günləri yaralı yerim, vurduğum hədə düzdür. Məndə indi o yaralı yer yoxdur. Çünki niyə görə? Azərbaycan nağarasını dünya görəndə çox bir dövlətlərdə bu nağara ifa oluna bilər. Amma bunun inkişafı bizdə olduğuna görə, 2011-ci ildə də Grand Prix nutduğumuza görə və bu günlərdə ilk olaraq dünyada nağaranın ritm qrupu olaraq təməlini qoyan bir insan kimi və nağaranın Azərbaycan adına dünyada azından çoxuna deyə təsdiqləmişik. Hədəfimiz bu olub. Təbii ki, onunla da bağlı işimi görəndə bir parça çörək pulu da onu düşünməməlisən, o özü gəlir. Ben belə yaşayırıq, dünyanı gəzdi nağara. Nağara bizi gəzdirdi, biz də nağaranı. Biz sizin dünya səfərlərinizlə bağlı o söhbətə qayıdacağıq. Və əlbəttə ki, böyük bir fəxirdir ki, bir Azərbaycanlı övladı, vətən övladı, sizin kimi bir insan dünyaya gözəl, fərqli bir ritimlər təqdim edir. Elə bu Azərbaycanın ritimləridir desək yanılmarıq. Bəli, çünki bilirsiniz, çox gözəl yerə toxundunuz. Bir zamanlar var idi, bəzi nağara ifaçıları, hətta dostlarımız deyir, bu Afrikan sıqvırır, bir deyir, indes sıqvırır, bir deyir, amma ki, bu nağaradır. Bilirsiniz, insan olaraq dünyaya Allah hamını insan olaraq gətirdi, düzdür mü? Amma danışıqlarımızı fərqli elədi. Biz hamımız insanıq, bu nağaradır, amma mənim nağaramda necə ki, ingiliscə, rusca, ərəbcə, hincə, bu nağarada mən bütün dillərdə danışa bilirəm deyin, o demək deyil, mən yad ritimlər çünki burada. Belə deyim var ki, musiqinin dili olmur. Bəli, dili olmur. Çünki bunu eləməsəydik, mən saat yarım yeganə dünyada nağara çalanam ki, saat yarım, iki saat konsert verirəm. Üzür istəyirəm, təkəbbürü olmasın. Bu həqiqətən bugün elə bir zamandır ki, knopkanı basarsan, bir insan yalan danışsa onu görərsən. İkinci bir adam dünyada nağara ifası yoxdur. Saat yarım, iki saat konsert. Bilirsiniz nə deməkdir? Bunu nağarada səni insanlar izləsin və alqışlasın. Ona görə biz bu günləri o ki, toxunduz gözəl bir yerə, biz yeni ritimləri Azərbaycan adına yazdıq. 1500 ritim yazmışam. 1056-sı notdadır və çox sevinirəm ki, bu Azərbaycanın nağarasında inkişaf eləmiş dövlətimizin inkişafı kimi bir ritimlərdir. Bəli, bu Azərbaycan ritimləri, Nazım mən bu mikrofonu sizə təqdim edeyim. Zəhmət olmasa. Və bu arada mən istəyərim ki, Münəvvər xanıma bu gözəl gülü ağ çiçəyimdən təqdim edək. Hoş gördük. Çox sağ ol. Münəvvər xanım, elə ritimdən danışırıq. Ümumiyyətlə, həyat özü ritimdir desək, yanılmarıq. Çünki bir Azərbaycanlı insanın
ürəyindən, ruhundan gələn ritimlərdir ki, və bu bütün dünyaya Azərbaycanın ritimləri kimi hopur. Dünya bunu Azərbaycanın ritimləri kimi qəbul edir. Və mənim üçün maraqlıdır. Yəqin ki, sizin də həyatınızın ritimləri var. Mütləq. Mütləq şəkildə. Mən ilk dəfə hələ İncisənət Universitetində oxuyurkən, bizdə o vaxtı 3-cü kursdan belə bir şehirlər toplumundan bədii qiraət üzrə yaxın tıfda müsabiqə olurdu, Leningradda olurdu. Biz tələbələr hərə bir material hazırlayırdı. Hamı öyrəşib ki, şehri ayaq üstə belə geçsin, dayansın, desin. Mən biraz yeniliyi gətirdim. Natiq müəllimin sözünə qüvvət, ritmin üstündə qoydum şehri. Şehirdə mütləq şəkildə hərəkət var idi, sözünə hərəkətin vəhdətini tapdım. Və eyni zamanda ritmdən. Əvvəl dəfnən özüm götürmüşdüm. Dəfnən belə vura-vura bir ekstaz, səhnədə ekstaza getmək, vəcdə getmək. Amma sonra belə oldu ki, Leningradda o dəf cırılmışdı. Belə dəf cırıldı həyəcanımdan, nədənsə. İndi yarım saat qalıbdı, çıxmalıyam səhniyə, mən necə eləyim, nətər eləyim. Ax, ritmdən qurmuşdum bunu. Elə oldu ki, oradan bir nağara çalan tapdıq, o nağara çalanı başa saldım, dedim ki, belə, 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 belə. Mənim üçün çox yaxındır, hədsiz dərəcədə çox yaxındır. Və Sarı Gəlin filmində də, rus sözləri istifadə edirəm, geri gəlmişkən, Sarı Gəlin filmində də çəkiləndə, 94-92-ci ildə. Orada ermənilər və azərbaycanlılar tanklar, YouTube-da baxarsınız, açıb baxarsınız. İki dənə tankın erməni ilə Azərbaycanın döyüş səhnəsi var. Və bu döyüş səhnəsi o qədər mükəmməl çəkilib tanklar belə furana. Amma ritm, o ritm olmazsa nağaraların yenə də ritmi. Bəlkə də siz ifa etmişdiniz, bilmirəm. Mən baxaram, çünki dünyanın bir neçə sarı təqdimatında musiqiləri həm biz yazmışıq, həm də ritmləri. O filmdə Grand Prix aldı, Anapada, Berlində mükafat alındı, Hollandiyada azad mükafat alındı. Bütün dünyanı gəzdi həmin film. Yeniliydi, amma bir dənə Azərbaycanda göstərməyəcək. Bəs ümumiyyətlə, musiqi zövqünüz necədir sizin? Çox mükəmməl. Mənim musiqi zövqüm, mənim dəhşətli dərəcədə özümün belə arzum, istəyim var idi ki, uşaqlıqdan ki, piyanyona gedim. Amma məndən qabaq bacımı, qardaşımı, bacımı qoymuşdular qarmona, qardaşımı da ki, tara qoymuşdu atam. Bunlar atdığılarına görə, yəni çanaq mənim başımda çərtlədi, məni qoymadılar. Mən amma öz qızım üçün bir gün içində 5-ci mərtəbdən piyanyona düşürtdüm, 9-cu mərtəbəyə piyanyona qaldırdım, bir gün içində onu musiqi məktəbinə qoydum. Çünki özümün o qədər belə arzum var idi, yəni musiqiçilərlə də ki, həmişə bərabərik. Nəvər xanım, elə dediniz, bərabərik, belə bir gözəl ritimin əhatəsindəyik. Mən çox istəyərdim ki, elə Atiq müəllim müşahidə eləsin, siz də gözəl bir şeir səsləndirəsiniz, mümkündür mü? Yaxşı, yaxşı dedi, yaxşı zakaz diye bu. Çünki söhbətin əhatəsindən, aurasından istəyərdim. Pis yerdən tutmadın, yaxşı fikirdi. Çox güzəl fikirdi, amma birdən-birə ekspromptum olacaq, nəyəsə belə bir şey. Ümumiyyətlə, mən nəyəsə yox demək sevmirəm. Yox, indi bir siz ağlama, bir bəhanəni də sevmirəm, amma yaracı insan, ümumiyyətlə, nəsə eləməlidir, indi heç gözlənilməyən oldu, amma yaxşı oldu. Gən görək, nə olar? Yaxşı, siz başlayın, bəlkə mən girərəm, təbii gəldi belə. Ya Allah! Çox maraqlı olacaq, əsəm aşaçılar, bizi birləşdirən... Yox, hələ tərifləmə, deyək, görək, tərifləmə, deyək, sonra bıraq görək, nə olur sonra. İnşallah yaxşı olar, deyək. Bir dəqiqə, bir dəqiqə. Salam arasın.
Üzüme kırışlar düşür. Üzümü sevə bilmirəm. Bilmirəm bu necə dərddir. Özümü sevə bilmirəm. Haçan batdım günaha. Kim məni qarışladı? Yazdığım misralardan deyəsən dərin daha alnımın qırışları. Yola saldım gedənləri. Gələnlərdən xəbər yox. Qabaqdan bir gecə gəlir. Arxasında səhər yox. Yatıb qaldım qapımızdan, ömür ötdü, gün ötdü. İndən belə bircə qız da ağlamaz məndən ötürü. Xəbərim yox. Xəbərim yox. Xəbərim yox çöldə nə var. Deyirlər ki, payızdır. Dünya, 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 səndən doydum daha. Get, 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 acıları doyustur. Hansı damla gəlir Allah o mollanın əzanı? Qoyma, qoyma, mənə aparacaq bu payızın xəzanı. Neçə dondan dona düşdüm. Bu sonuncu donumdu. Bu üz mənim son üzümdü. Bu üz mənim sonumdu. Son nəfəsim, son nəfəsim boğazımdan çıxanda da bu üz mənim, bu üz mənim özgə əllə yuyulası üzümdü. Bir il, beş il, bundan sonra haçansa tabutuma qoyulası üzümdür. Bu üz mənim son üzümdür. Son günümün yiyəsi. Bu dünyadan köçən üzüm nə yaxşısı, nə pisi. Bu qırışan üzümü sevməyə də mənə güc ver ilahi. Bu görkəmdə, bu sifətdə özümü sevməyə də mənə güc ver ilahi. İndən belə, indən belə heç kəs məni sevməsə də yenə güc ver. Yenə güc ver, özümü sevə bilim. Bu görkəmdə, bu sifətdə bu qırışan üzümü sevə bilim. Ağac öz son yarpağını sevən tək. Bu qırışan üzümü sevə bilim. Ölüm nədir? Hamının son vətəni. Son yarpağı qoparan son küləkdir. Bu dünyada sevgilərin çətini, qocalıqda özümüzü sevməkdir. Qocalıqda özümüzü sevməkdir. Natiq müəllim, təşəkkür edirik, amma istəmirəm ki, bu ahəngi pozaq, sizin ifanızı tamaşaçılara təqdim edək. Düzdür, sizi yorurum. Mən əvvəl hamı təşəkkür edirəm, keçid edəcəm. Kəşk mikrofon, mən bilmirəm nə zür gedir, amma çalışırdım, yaşayam.
səsləri yaxşı buradan eşitmirdim. Çünki mikrofon olmalı da, profesyonel şəkildə. Bəli, mən də onu istəyirəm. Amma biz nəsə hissedirdim, nəsə var burada. Amma çox gözəl bir aura var idi. Çünki siz bir dən yaxşı tutarsınız. Redaktorumuz Təhmidə xanım da bildirdi ki, çox gözəl bir kompozisiya alındı. Gözəl günümüz olsun. Doğrudan yaxşı idi bu şehrin anlığa da. Bu dünyada sevgilərin çətini qocalıqda özümüzü sevməkdir. Bu dünyada sevgilərin çətini qocalıqda özümüzü sevməkdir. Bu bizim Azərbaycanın çox sevilən 6-8-idir. Amma mən bunu konsert variantında həmişə düşünürəm. Mən belə çox sevirəm bu ritmi. Elə bilirəm ki, başqa bir yerə gedirəm. Elə bilirəm, yol gedirəm. Özə bilirəm, hara gedirəm. Bax, mən belə çıxırdım. O da şehirdən gəldi, Aminəvər xanımdan gəldi. O şehir, o məni, o şehir, o hala gətirdi. Bir də o, axırdakı o qocalandakı. İndi mən də qocalıram da, yaşlaşıram. Yaş gedir axı. Bu qırışan üzümüzü sevə bilək. Ay, sağ ol. Hə, dedim, görüm, sevə bilirəm nağaramı ritimləri. Gələm, nə hissələdiniz? Gələm, sevə bilirəm. Nağara və sənət... Hələ qocalmağa çox var, düşünürəm. Əslində, çünki... nağara sənəti 35-40 arası pensiya çıxmalıdır, əslində. Amma mən deyirəm, mənə Allah ömür versə, 100-də də vuraram. Çünki Allah istəsin, təbii ki, inşallah deyək, sevgi olmalıdır. Nəvər xanımda şeylə, sevgi... O yeganə sevgidir ki, o heç vaxt sönmür. Bəli. Yəni, bütün sevgilər yavaş-yavaş sönə bilər, xəyanət görə bilərsən, çox şeylər görə bilərsən. Amma sənətimiz... Çox yaxşı yerə bilər. İnsanı yaşadan da bu sevgidir. Bizi yaşadan budur. Yenə də mütəmadə olaraq, İnsan həyatda sevgi axtarır, harasa qaçır, amma çevrilir, deyir, ölkən nə qədər uzun olsa, yenə doğanaqdan gəlib keçəcək. Yenə bizi yaşadan budur. Məni yaşadan bu səhnədir, sizi də yaşadan bu səhnədir, eyni zamanda sizin əlinizdə alətiniz var. Yəni, bu olmasa,
Biz bu burada bütün ağrılarımızı, gördüyümüz həyatdan zərbələri, xəyanətləri, hər bir şeyi səhnədə yaşada bilirik, səhnədə qoya bilirik. Siz ritmlərinizlə çox həqiqətən çox gözəl yerə toxdunuz. Mən görürsən bir şey deyim, nə düşündüm indi? Həqiqətən ən vəfalı sevgi insanın sənəti olur. Sənət. Niyə? Əgər düzgün bunu yaşayarsansa, yaşadarsansa, sevdirərsən, sən öləndən sonra o yaşayacaq və səni yaşadacaq. Səni yaşadacaq. Ona görə burada mən sizə bu mənə bir yeni bir ritm gətirdi. Ha, doğrudan bütün. Bak, indi görürsünüz çox gözəl bir sifariş oldu bu. Ha, bu yox, doğru. Sağ olun. Ona görə sizə də bir alqışlar. Sağ olun. Təşəkkür edirəm. Biraz üzü biraz həyəcanlandım. Dilxor oldum deyəndə yəni biraz niyə? Yaxşı mənada dedim. Ha. Nəsə indi bilmirəm indi sizindən yaxşısından eləməliyik. Məsuliyyət də məsuliyyət, yenə məsuliyyət. Yenə sevgi və sevgini itirməmək. İnsan sevgisini itirərsə hər şeyi itirmiş olar. Təbii ən böyük sevgi ulu tanrımızadır. Ən böyük sevgi anıya, atıyadır, aliyədir, balalaradır. Ona görə amma qəribi odur ki, bunda olan sevgi məni bağışlasınlar. İndi evdən üzr istəyirəm, yoldaşım da baxır, uşaqların anası. O başımızın tacıdır, ümidin anasıdır. Anam da yəqin izləyir, əllərindən öpürəm, anam başda olmalı. Bütün anaları tanıları. Salamlayırıq. Amma məndən küsməsinlər, bunu sevdiyim qədər kimsə sevmədi. Kimsə sevmədi. Çox qəribədir. Bəlkə mənə indi kimsə deyər, bu nə danışır, bir taxta dəri, amma bu belə qəribə bir hissdir, bilmirəm valla nədir. O keçən dəfə deyir, Natiq məm necə oldu, dünyaya deyir, bir də gəlsəkdir, nağaranı seçərdi. Deyirəm, valla biz nağaranı seçmirik. Əslində, Allah özü bizə nağaranı seçib verib. Natiq müəllim nağaranı sevir və sevdiyi ritimləri təqdim edir. Və siz də Akademik Milli Dram Teatrının aktrisasınızsınız və Yux Teatrında fəaliyyət göstərmişsiniz. Və sizin sevdiyiniz obrazlar var, rollar var ki, ən çox hansını sevmişsiniz? Mən onları necə ayrım özü bir-birindən. Yəni, çünki bunlar... Öz övladlarım kimi sayıram ona görə. Amma əlbəttə ki, yəni ki... Hər halda ürəyimizdə fərqləndirmədiyiniz elə obrazlarım olub ki, yəni ki, o mənim həyatımda böyük bir cığır açıbdır və yaxud da ki, böyük bir həyatıma təsiri çox olubdur. Çünki o qədər ona varmışam ki, bir də görmüşəm ki, ayılmışam ki, həmin həyatın içindəyəm elə, mən həmin həyatı yaşayıram. Təsirləri çox olubdur. Yəni, öz xəstəliyi, yəni ki, sağlamlığımla doğru, məsəl üçün, təsiri çox olubdur. Elə hələ sevirəm deməmişlər tamaşası. Yəni, onu mən ruh xəstəxanadır. Elə bir ki, ruh xəstəxana mövzu belədir də, Qarabağdadır. Hamı atır gedir, kənd cəmatı, hər kəs atır gedir. Bir dənə o dəlilər qalır, bir də mitstra qalır. Bir dənə onlar və ora ermənilər gəlir və belə bir tamaşaydı, ağır tamaşaydı. O tamaşa çox da getdi. Elə mən bildiyimə qədər görə o vaxtı bu elə bir ki, nazirliyin əmri ilə olan tamaşa deyildi də. Bu, öz büdcəmizlə hazırlanan tamaşa olsa belə içində Azərbaycanda böyük bir səssədə yayılmışdı. Hətta Heydər Əliyev bu tamaşaya özü gəlmək istəyirdi. Yəni, mən Moskvada müalicədə olanda mənə zəng edirdi ki, Turabov ki, gəl, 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 tamaşaya gəlmək istəyirlər. Belə bir olmuşdur. Yəni, sevdiyiniz? Bəli, o olubdur. Yəni, ondan başqa kabuslar tamaşası, qatil tamaşası böyük bir dönəm yaratdı həyatımda. Olub çox gözəl tamaşalarım. Tamaşalarımın sayı hesabı yoxdur. İndi bu dəqiqə oynadığım Mikail Müşrik, Dilbəri oynayıram, Mikail Müşrikin həyat yoldaşını oynayıram. Çox böyük maraqla, çox böyük bir anşlaqla keçir. Ah, bu uzun sevda yolu. Ah, bu uzun sevda yolu. Çox tamaşalarım, tamaşa hədsiz dərəcədə. Köhnə ev tamaşam olubdur. Eldəniz rəhmətli, Eldəniz müəllim, Safra xanım. Çox yaxşı bir ansambl var idi tamaşada. Tamaşalarımın sayı yoxdur. İndi bir dəqiqə hamısını sayıb. Hələ davamı da gələcək. Bundan da sonra davamı da gələcək. Çünki bu yeganə məkandır. Və bir qədər sonra sizin çəkildiyiniz filmlər haqqında danışacaq. Amma Natiq müəllim, mən istəyərdim ki, bir açıqlama verəsiniz, bir bizə bildirərsiniz ki, bu konsertlər təqdim edirsiniz. Az əvvəl sizin konsertlərdən danışmışdıq.
konsertler təqdim edirsiniz. Orada təqdim etdiyiniz musiqilərin hamısı mı, hər biri mi sizin öz ruhunuzdan hopur, öz ruhunuzun ürəyinizin ritmləridir? Bəli, təbii, hamısı belə deyək, səmimiyyətdən qıraq olar. Biz hamısı 99% özüm. Yəni 1% da belə zakazla, deyək də, o sifarişlə. Sifarişlə olan bir işdir. Amma onu da çalışıram, ruhumu qoyam. Çünki o da mənə bir doğmadır. Hamısını da elə zəhmətini sevə-sevə çəkirik. Orada məsələ düşünmürük. Ortada maddiyyat var ya yoxdur. Çünki mən ilk nağara başlayanda heç zaman ağlımıza da gəlməzdi ki, biz gəlib bu məqamlara çatarıq. Çünki biz uşaqkən, körpəkən biz bunu ifa eləyəndə heç düşünməzdi ki, mən Natiq Şirinov olacağım, xalq artisti olacağım. Biz onu sevib elədik, ona görə onlar da sevə-sevəyik. Siz de qeyd etdiniz ki, ilk nağaraya başlayanda bu ritimləri sizə kimsə öyrədib, yoxsa? Xeyr, mənim müəllimim birinci Azər Əliyev olub, Don Pionerdə. Allah ona qəni-qəni rəhmət eləsin. Biz ondan nağaranı mən qucağımda tuturdum, nağaranı vururdum. Amma nağaranın Azərbaycan ritimlərini örgədən insan olub, onun ruhu qarşısında baş əyirəm. O mənim müəllimim olub. Mənim ən sevimli müəllimim olub, Azərbaycanda da mənim üçün şəxsən, bu mənim, hər kəsə deyir, öz balası şirin olan kimi, müəllim müəllimim də mənə şirindir. Onu ki, mən müəllim görmədim. Çünki, bilirsiniz, mən nələri gördüm, bir Allah biri var, mən onu danışsam, buna bir veriliş sığmaz. Amma ondan sonra bu yaranan ritimlər, hamısını göydə Allah yerdə dinlədiyim dünya musiqçiləri və özümün zəhmətim olur. Kimsə gəlib onu mənə öyrətməyib. Bəli, məhz buna görədir ki, bugün artıq Natiq Ritim Qrupu bir məktəbi var. Şükürlər olsun, bəli, onun məktəbi var və çox şadam, Allah bütün balaları saxlasın. Övladım ümid onun davam edir, layiqincə inşallah edir. İnanıram ki, məndən də artığını edir və eləyəcək də. Buna çox şadam ki, dünən elə dərddəşirdi, evdə oturmuşduq, atabala deyirəm, mütləq şəkildə Allah qismət eləsin tez bir zamanda sən ailə qurmalısan, gör nələr düşünürəm, övladın olmalıdır, onun adını qoymalıyam, Natiq, bu işdən getməlidir ki, bədnam qonşular buna yiyə durmasın. Çünki məndən sonra bu 70 il yaşaya bilər ola bilsin, bəlkə, 50 il, 30 il, amma sən ola ola, sənin övladın ola, bu əsrlərdən gedər. Biz bəzən sənətimizi övladlarımıza ötürüb, nəvələrimizə ötürməyə itirib vermişik başqalarına. İnsan var, edir, mən o iş övladımı sənət verməliyəm, o sənət zulumdur. Amma mən o düz, yəni o fikrə... Düz yanaşma deyil. Bəli, niyə görə? Deməli, sən sənəti sevə bilməmsən, ya sevdirə bilməmsən, ya da sən zəhmət çəkmirsən bir az, sonra yarı yolda qoymuşsan, o zəhmətə də vəf olmaq lazımdır da. Ona görə mən... Çox arzuyuram, nəslim belə hamısı nağara çalan olsun. Çünki olmasa düz gəlmir axı. Natiq mənim, bəs indi ruhunuzdan hansı ritimlər gələcək? Ruhumdan nə keçər, deyirik, icazə versəydiniz, Münəvvər xan da icazə versəydi. Bizə nağarada həmişə, ümumiyyətlə, dünya arabeskanı sevir də bilirsiniz. Mən istəyərdim, ümid bir arabeska vursun, çünki onu çox mükəmməl vurur. Mən də ona qoşularam da. Ümid, başda görək, başda bir gözəl arabeska, çünki nağarada arabeska ümumiyyətlə ilk təməlini qoyan insanam, onun qurumu baxımından da, çünki arabeskanı vurmaq üçün gələk dünya zərb aləti deyilən darbukanın pastanovkasını, hansı bunları gərək biləsən, bir əlim buna mütləq qulluq eləməlidir, bunu da ilk təməlini elədi və ümid də inşallah onu gözəl vurar, mənim kefim açar, mən də qoşlarım ona.
Əziz tamaşaçılar, bugün verilişimiz çox maraqlı bir abu havada davam edir. Dinamika, ritim, lirika, həyəcan, hər biri bir-birinə əvəz edir. Münəvvər xanım, istəyərdim ki, bu gözəl auranın, bu gözəl atmosferin ardıca sizin ifanızda bir şeylə proqramımız davam eləsin. Nə düşünürsünüz? Ne var? Mikrofon... Mikrofon açmam, zəhmət olmasa... Baxıram göylərə. Baxıram göylərə. Özgə nə lazım? Tək doğmalarım yanımda olsun. Köksümüzə qəm kədər yuva qurmasın. İllərin dəyəri canımda olsun. Mən də bir zərrəyim deyirəm əlbət. Yox, yox, yox. Zərrə deyiləm. Daha kişiyəm. Ürəyi bölərmiş yalnız məhəbbət. Mən nə birinciyəm. Nə də sonuncu. Məhəbbət 100 dəfə ürəyi yarır. Ora sığışdırır göyü, günəşi. Hamı yer üzündə sevgi axtarır. Hamı o sevgidə çətin birləşir. Nəsə itiririk. Tapırıq nəsə, hər şey yaddan çıxır, həm yada düşür. Günahsız baxırıq biz özümüzə, yenə ürək yanır, qəlb oda düşür. Ürək səninkidir, dəyər ver ona, qoyma ditsin onu, yalan və nifrət, heyfin gəlməsin. Bir yer ver ona, orada yuva qursun, təmiz məhəbbət. Orada yuva qursun, təmiz məhəbbət. Əgər varsa. Münəvvər xanım, xəyallarım dağılmış, qəzəbim mərhəmət əvəz olunmuşdu. İndiki həyatımdan narazı, keçmiş həyatımdan küskün idim. Qəzəbim, qəmim, kədərim məndə təbəssüm doğururdu. Yalnız tək olanda, özgələrdən kənarda qalanda kədərli düşüncələrə dalırdım. Bax, bugünkü verilişimizdə belə gözəl qonaqlarla hissiyyətdə olduqda isə əlbəttə ki, həyatın ritmləri gözəl vurur. Həyatın ritmləri gözəl davam edir. Və bu gözəl ifalar üçün, bu gözəl müşahidə üçün Anar bəyə təşəkkür edirəm. Mat bəy, sizə təşəkkür edirəm. Ümid bəy, sizə təşəkkür edirəm. Münəvvər xanım, sizə təşəkkür edirəm. Natiq bəy, az əvvəl sizin xarici səfərlərinizdən danışdıq və xaricdə verdiyiniz konsertlər barədə İstəyərdim danışaq, siz Azərbaycanın hansı ritmlərini təqdim edirsiniz dünya səhnəsində? Bilirsiniz, ümumiyyətlə, mən Azərbaycanın ilk olaraq, nağara, peşəkarı olaraq, müəllim olaraq 17 ritmini təsdiq eləmişim. Amma bu, o vaxtda, o zamana canı, biri deyirdi 3 ritm var, biri 4 ritm var, biri deyirdi 5 ritm, aləm dəymişdi bir-birinə. Bu da biraz dünyada mən master klaslar verəndə, usta dərsi. Sən deyə bilmərsən, bilmirəm, 3 ritmimiz var ya 4 ritm. Bunu təsdiqlədi. Bu ritmlərin mütləq şəkildə master klaslarını mən edirəm. Ən başlıca olaraq ana ritmlər. Və ondan sonra özümün onun üzərinə nələr əlavələr eləmişəm.
Baba bu gördüğünüz karşımızdaki bu nağaraları neye göre düzmüşük, neye göre bunları? Baba bu aleti özüm ideya müəllifiyəm. Aletler var ki, çoxunun ideya müəllifiyəm. Deməli 21 dənə aletimiz var, zərb aleti. Onun 8-i, 8-i deyə onun 6-sı Azərbaycanda gedir, necə deyək, ifa olunurdu, bilinirdi. Onun 2 dənəsini bərpa elədim. Biri qavaldaşı səhniyə çartmaq, insanların dilində Çingiz Mehdiyev rəhmətlikdən sonra onu əzbər olmağı və qismət oldu dövlət səviyyəsində. Bəli, Avroviziya səviyyəsində. 2012-ci ildə dünya səhnəsində çıxdı Azərbaycanda. Buna görə mən dövlətimizə, dövlət rəhbərimizə, hamıya orada zəhmət olan hər bir kəsə təşəkkürümü bildirirəm. Və mən eramızdan 4000 il, bəlkə də çox olan bir saxsı nağara, İlk nağaranı mən bərpa elədim 2010-cu ildə, o bu dəqiqə mənim evimdə də durur və onun birini bizim Heydər Əliyev mərkəzinə, muzeyə hədiyə elədim. Bizim dostumuz, əzimiz buradan salamlayıram, Anar müəllim Ələkbərovun o hansı ki təşəbbüsünlə elədi ki, belə bir layihə var, onu Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın tapşırığıyla bu olmalıdır. Mənim bir neçə nağaralarım, qədim nağaralar və özümün ideya olan müəllif nağaralarım oradadır. Mən bununla çox sevinirəm və mən ilk olaraq 1 metr nağaranın ideya müəllif oldum və ilk olaraq sonra 2 metr nağaranın, ondan sonra bas nağaraların növlərinin və belə-belə biz bunların master klaslarını verdik və şəbəkə nağaran bir yaxud buradaydı, biraz onun səslənməsini aldıraq, şəbəkə nağara. Dünyada analog olmayan nağaranın ideya müəllifi oldum. Və bilirsiniz niyə bunları? Birinci Allah verdi elədi. Bunları ona görə elədi və dünyaya çıxanda bunları təbliğ eləyək ki, əsasən Bədnam qonşunun bir nağarası var, amma Azərbaycanın 21 cür nağarası var. Bəli, nağara Azərbaycana aiddir. Dünyanın çox yerində nağara ola bilər, amma bunun inkişafı Azərbaycan. Və bu masterclassda və 1500 ritmin haqqında da bacardığımız qədər bilirəm, vaxtımız azdır, o qədər danışırıq, o belə. Naxmən, bu dünya səhnələrindən dedik və mənim üçün maraqlıdır ki, hansı ölkələrdə və hansı səhnələrdən Azərbaycan ritimlərinə daha çox alqış gəlir? Bilirsiniz, ümumiyyətcə, bu düzgün bir üzr istəyirəm, dönə-dönə fikir deyil, Azərbaycan ritmini alqış. Alqış bilirsiniz nəyə gəlir? Yaxşı ifaçıya. Orada oturan tamaşaçı bilmir, o Azərbaycan ritimidir, Afrikadır, Hinddir. O görür əlində nağara, bunu şəkil görür və görür orada, məsələn, bəzən olur ki, bayraq olmur, de səhnədir, biz festivallara girir, Azərbaycan bayrağı yoxdur, kim çıxır, ad çəkir, Azərbaycan. Orada Azərbaycan ritmini hamı bilmir axı, bilə də bilməz. Orada ifaçı elədiyi ritminin, onun necə deyərlər, onun nümayişi, necə onu təbliğ eləyəcək, göstərməkdir və mən təbii ki, 6-8-lə, bir yax vurdum, 6-8, hansı ki, bu ritmin Həmişə sevdirmişəm dünyada. Çünki bunu bədnam qonşular da vurur, amma bizi kim istəsə də vura bilməz. Bu təkəbbürü olmasın, bu həqiqətdir. Və yallı ritmi, ola bilər, cəngi ritmidir, vurur o. Bəzən vururuq bununla. Amma bir də görsən, nağara da... Bu ki, fikirləşmir ki, bunu necə göstərəcəksən? O fikirləşmir, bu ərəb ritmidir, bu bilir ərəbindir, amma onu təqdim eləmək önəmlidir. Yəni, ifaçının təqdimatından çox şey aslında. Bəli, mütləq, o Azərbaycan ritmidir, bu hara ritmidir, ritm, bilirsin, bu muğam olsaydı, muğamı durub ərəbcə olsaydı, necə bu ərəb olsaydı. Bu ritm o qədər azadlığı var ki, çünki burada biraz başqa bir yanaşma var, başqa bir yanaşma. Necə deyək, səhniyə çıxıb onu nümayiş edəmək var, ona görə həm çətinliyi var, həm də söz demək, orada ürək, zəhmət, məşq. Amma əsas odur ki, bu sizdə çox gözəl alınır və çox gözəl təqdim edirsiniz ritimləri, ruhunuzun, ürəyinizdən gələn o ritimləri. Allah var edəsiniz, sağ olun. Münəvvər xam, Azərbaycan televiziyasında Xocalı əsr olunmuş 26.02.92 filmi çəkilmişdi və siz də orada rol almışdınız. Bəli, bəli. Mən istəyərdim ki, o film haqqında danışaq. Mən çox sevindim həqiqətən belə bir proyektə düşdüyüm üçün, yəni belə bir insanlarla, çünki mükəmməl dərəcədə onların özlərinin, Asevinin, Elvin Əhmədoğlu
Ranar bəy başta olmaqla, onların texniki işçiləri, onların o qədər mükəmməl idi ki, hamısı, hər kəs öz işini bilən idi. İnanın, ilk dəfə idi, mən Syomkada olurdum, Xaçmazdaydı. Amma belə bir... Mən Azərbaycan televiziyası olaraq bir şey görməmişdim həqiqətən də. Yəni, bu baxırsan, işıqçılar başqa cür olurdu, yəni tutalım ki, səs, musiqi başqa cür olurdu. Amma burada hamısı peşəkarcasınaydı. Çünki Mədəniyyət kanalında və Azərbaycan televiziyasında peşəkar bir heyət çalışır. Çox gözəl bir heyətlə çalışdım. Mən hələ bir özümə baxdım belə içində, Cəfər müəllim də yanımdaydı. Dedim ki, Cəfər müəllim, mən belə... Çox çəkilişlərdə olmuşuq, amma belə, yəni... Məhz buna görə də... Rus dilli, yəni ki, intellekt sayəsində, intellekt, yəni bu bütün, yəni ki, olsun texnik işçidir, olsun işıq tutandı, olsun tutalım nəyisə, bunlar o qədər intellekt yüksəkdir ki, bunlar da... Müdafə xan, peşəkar bir həyətlə çalışdınız və nəticədə siz bu filmdə mükafat qazandınız. Bəli, uğurları istəyərdim danışaq. Mart ayında İstanbulda bu... 5 dəqiqəlik bir film idi, Xocalıya aid. O filmdən bağlı mart ayında mən ilin ən yaxşı aktrisası ödülünü aldım İstanbul festivalında. Orada Aventas yazılıb, deyəsən... Bir də Hindistan'da, Everts. Orada İstanbulda oldu. Həm də eyni zamanda orada paltar ustası, yəni kostümer, qrim, onlar da yəni ki... İstanbul Film Awards'da mükafat aldınız və daha sonra mükafatınız Hindistan'da, Kronwood. Sonra da Hindistan'da, bəli, Hindistan'da ən yaxşı qadın filmi kimi Elvin mükafat alındı. Yəni, belə ödüllərin ardı da gedir. Yəni, bildiyimə görə, işitdiyimə görə New York'a, London'a, Britaniyaya, bir də harası da... Bir də hara deyildi? Siz Amerika bildirmişdiniz. New York, burada mənə yazılıbdır. Bir neçə yerə də festivallara artıq yenə də göndərilib. Sizin Münəvvər xanım, sizin uğurlarınızın davamını diləyirik və əminik ki, siz gözəl bir səhnəmizin aktrisasısınız və eyni zamanda bir çox filmlərdə rollar almışsınız. Sizə gələcək fəaliyyətlərinizdə yaradıcılıq uğurlar diləyirik. Mən istəyərdim ki, tamaşaçılarımıza Mədəniyyət Kanalı və Mədəniyyət Nazirliyinin birgə təqdim etdiyi layihələr barədə məlumat verim. Bu layihələr Muğam Ustadları, Azərbaycan Aşıqları, Azərbaycan Muzeyləri, Opera Dünyası, 20-ci əsr Azərbaycan Operetta İnciləri, Səhrəsiz Musiqi Əbədi Yaşarlar, Biz Xalqın İçindək və s. layihələr təqdim olunur ki, tamaşaçılarımız həftə ərzində, evdə qaldıqları müddətdə Mədəniyyət Kanalını izləməklə vaxtlarını daha səmərəli, daha maraqlı keçirə bilərlər. Eyni zamanda Mədəniyyət Nazirliyi və Mədəniyyət Kanalının birgə təqdim etdiyi bizi birləşdirən mədəniyyət verilişində gördüyünüz kimi gözəl bir ab-hava var, gözəl ritimlər sizə təqdim olunur. Və bildiyimiz kimi bu həftə bizim teleftəmiz Vasif adı gözəl və Xəyyam Mirzəzadəyə həsr olunmuşdu. Onun yaradıcılığından nümunələr təqdim olunurdu Mədəniyyət Kanalı vasitəsilə. Amma növbəti həftə isə Əli Babam Məmmədov yaradıcılığından nəzər salacaq ki, bunu növbəti həftə təqdim olunacaq verilişlərimizdə izləyə biləcəksiniz. Əziz tamaşaçılar, artıq hər bir gözəl bir işin başlanğıcı olduğu kimi, əlbəttə ki, sonu da gəlib yaxınlaşır. Biz bilmədik, bir saat vaxtı necə gəlib keçdi. Necə keçdi, amma əziz dostlar, sizinlə çox maraqlı oldu. Mən istəyərdim ki, elə gözəl o ritimlərin ahəngində, ritimlərin abu havası ilə tamaşaçılarımızı növbəti verilişlərə qədər sağ ol deyək. Əziz tamaşaçılar, sizə xoş həftə sonu, xoş istirahətlər diləyirik. Növbəti həftə isə biz yenidən sizin qarşınızda olacaq. Həftənin ilk üç günü Akademik Filarmoniyadan verilişimiz sizə təqdim olunacaq və daha sonra isə bu gözəl səhnədən verilişimizi təqdim edəcəyik. Görüşmək üzrə, salamat qalın.